tamaşaçılar, xoş gördük sizi əziz xanımlar. Bu gün də xanımlar saatında sizinlə bərabərik və təbii ki, bu gün də maraqlı söhbətlərimiz olacaq. Bu gün biz siz xanımlardan, qadınlardan danışacağıq əsas etibarilə. Mövzumuz sizsiz, odur ki, gözünüz, qulağınız bizdə olsun. Qadın deyəndə biz nə başa düşürük? Qadın deyəndə biz adətən xörək bişirmək üçün, uşağa baxmaq üçün, ev yığışdırmaq üçün bir rol oynayan bir xanım başa düşülür. Amma bu heç də elə deyil. Qadınların da bu cəmiyyətdə bir rolu var və onların da əylənməyə haqqı var, hüququ var. Həmçinin sosial fəaliyyət göstərməyə də onların haqqı və hüququ var. Bax, bugün məhz bu haqda danışacaq, ətraflı danışacaq. Təbii ki, qonaqlarımız var, mütəxəssislərimiz var. Hər zamanki kimi istəyirəm onları sizinlə yaxından tanış edim. Azərbaycan Uşaqlar Birliyinin sədr müavini, uşaq sığınacağının koordinatoru Vasif Akifli. Hoş gəlmişsiniz Vasif Bey, buyurun. Hoş gəlmişsiniz. Qadın və uşaq sığınacağında psixoloq məsləhətçisi Rəbiyə xanım Zərdabi. Hoş gəlmişsiniz. Və səhv eləməmsiniz, hətən də Zərdabinin nəvəsiniz. Hoş gəlmişsiniz, buyurun, buyurun. Və hüquqşünas xanımımız Mehriban xanım Əhmədova. Hoş gəlmişsiniz Mehriban xanım, buyurun, əyləşin. Çox maraqlı və olduqca incə məqamları olan mövzumuz var bugün. Əslində, qadın zorakılığından danışacaq əslində. Və istəyirəm, ilk sualımı yenə də hər üçünüzə ünvanlayım. Sizcə qadınlara aid bizim cəmiyyətimizdə nələr olmalıdır? Baxın, biz dəfələrlə belə bir mövzuda verişlər hazırlayırıq. Baxmayaraq ki, qanunvericilikdə belə bir qadına zorakılıq törətmək üçün məsuliyyət daşıyır. İstəyir cinayət məcəlləsində olsun, istəyir İnzibati Xətalar məcəlləsində, istəyir ailə məişət zorakılığına görə qanunda. Baxmayaraq ki, bunlar hamısı var, qadın zorakılığı demək olar ki, azalmır. Biz hər zaman bununla mübarizə aparırıq, artır ki, azalmır. Demək, problem nədədir? Bizim deməli, cinayət öyrətdiyi əməllərinə görə məsuliyyət tutam ki, daşıyan bir aparat varsa buna görə. Amma niyə azalmır? Deməli, bizim şuurumuzdadır problem. Bizim bu qadınlara olan münasibətdədir bizim problem. Biz demək olar ki, bilirsiniz necə baxılır ümumiyyətlə qadını? Qadın hətta baxın, qız uşağı dünyaya gələndə çox zamanlar gedib baxırlar, görürlər qızdırsa, ax qız olmasın, gəlin bu uşağı saldıraq, oğlan olsun. Ümumiyyətlə, qızlara bu cəmiyyətdə olan bu münasibət nə qədər ki, bizim şuurumuzda bu qadına qarşı, qıza qarşı bizim, deməli, münasibətimiz dəyişməyəcək, bu zorakılıq da qalacaq, artacaq və heç nə burada dəyişməyəcək. Sadəcə bizim birinci növbədə münasibətimiz dəyişməlidir bizim qadınlara, bizim qızlara, bizim evlatlara. Biz qadınlara sanki bilirsiniz necə baxırıq, ana kimi, qız kimi, bir xanım kimi deyirik, flankəs xanım. Amma biz ona xanım kimi baxırıqmı? Biz ona ailədə, ona xanım kimi, düzdür, mən hamısını nəzərdə tutmuram, çox hallarda münasibət olurmu onun ailə üzvləri tərəfindən? Təbii ki, yox. Ərkən nigahlar, baxın, bu münasibət demək olar ki, bu çox pis qadınlara təsir eləyir, ərkən nigahdan qızlar tez ələ verilirlər. Həmi bunun demək, psixoloji durumu hələ hazırdır, bu fizioloji hazırdır. Bəli, bəli. Və ona görə də mən tamaşaçılarımızla... Şuurumuz dəyişməlidir. Şuurumuz birinci növbədə... Bax, bu idi bizim sualımızın cavabı. Bizim şuurumuz dəyişməli. Dəyişməsə münasibətimiz heç nə dəyişməyəcək. Mən burada sizinlə razılaşacağım. Rəbiyyət xanım, xoş gəlmişsiniz. Sizin də sığınacağınız var. Qadın və uşaq sığınacağında psixoloq məsləhətçisisiniz. Yəni, belə deyək, hər gün demək olar ki, siz bu tövr Mehriban xanımın da qeyd elədiyi kimi hadisələrlə üzləşirsiniz. Yəni, sizin üstünüzə şikayətlərlə yəqin ki, gəlirlər. Analar, az yaşlı uşaqlar olur belə hallar, yox? Olur. Azərbaycan qadını təbii ki, dünya ölkələrinin qadınla şiddət probleminə nəzər salsaq, Azərbaycanda bu o qədər, yəni mentalitetimizə görə o qədər açıq vəziyyətdə deyil, yəni statistikaya nəzər salsaq, yəni dünyada bu hadisələr həddindən artıq çoxdur. Məsələn, Türkiyədə mən qadın sığınacağımda olanda, orada dəhşətli dərəcədə çox... Yəni, Azərbaycanla müqayisədə çoxdur hallar. Müqayisədə çox hallar. Həm miqyas fərqi var təbii ki. Həlisi çoxdur. Bizim eynidir də, bizim mentalitetimiz eynidir. Amma təbii ki, bütün dahilərimizin də dediyi kimi,
Mehman xanım da dediyi kimi, oxumaq, savadlı olmaq, iqtisadi cəhətdən möhkəm olmaq, qadın özü ayaq üstündə dura bilirsə, o hüquqlarını da təbii ki müdafiə edə bilir. Amma çox təəssüflər olsun ki, çox qadınlar özlərini müdafiə edə bilmirlər. Həm iqtisadi cəhətdən, həm şuurən, həm savadı yoxdur. Nə bilim, ailə qurur, uşağının gələcəyi haqqında fikirləşmir, uşağının ona verə biləcəyi o gələcək haqqında fikirləşmir və gəlir düşür qadın sığınacağına. Ankara'da belə bir tədbir keçirildi, mən tədbirdə iştirak elədim TRT-nin yoluyla. Sığınacaqsız dünya, belə bir tədbir. Çox maraqlı tədbir idi, amma təbii ki, qeyri-mümkündür. Dünya üzərində İnşallah, də... İnşallah Allah qismət edər, biz də sığınacaqsız bir dünyada yaşayarıq. Sığınacaqsız dünyada yaşamaq istəyirik qadınlar, o deviz altında keçirilirdi. Türkiyədə bu, niyə Türkiyə ilə müqayisə edirəm? Yaxın ölkədə deyə müqayisə edirəm. Təbii ki, qanunlar var, qanunlar qadın üçün işləyir, amma Türkiyədə qadına şiddət həddindən artıq çoxdur. Həddindən artıq çoxdur. Çoxdur. İrana baxanda, İran dövlətinə baxanda qadına qarşı da Türkiyədə küçənin ortasında bilirsiniz, döyülməkləri, öldürülməkləri, silahlarla vurulmaqları çoxdur. Allah Allah. Azərbaycanda şükür ki, bunlar o qədər bir o qədər də çox deyil. Niyə ki mentalitet nəzərdən qardaş, bacı, qohum, ictimai qınaq biraz var, amma var. Var. Bilirsiniz bizdə nə xəstəliyi var? Mən üzr istəyirəm. Bizdə deyirlər qadına döz. Qız ərə gedir, sanki oradan sənin ölün çıxmalıdır. Allah. Səni əssələr, səni döysələr, dözməlisən. Döz. Döz, döz. Hamı qadın nə qədər döz bir yerə qədər. Mehriban xanım, sizin deməyinizdən belə çıxırmı ki, bunların hamısını, yəni bu ictimai qınağın olması Bəli. Üçün, hər kəsin bunu daha yaxından məlumatlı olması üçün bunu göstərmək lazımdır, vacibdir. Çünki əvvəllər mən bildiyim qədəri ilə hətta belə hadisələr olurdusa da belə, bunu doğrudan da elə ört-basdır eləyirdilər ki, nə qəzetə çıxmırdı o informasiya, nə televiziya vasitəsilə göstərilmirdi heç vaxt, heç zaman. Sanki indi bunu biz demeyeyim ki təbliğ eləməyə başlamışıq. Yox, estağfurullah. Amma göstərməyə də bilmirik. Amma bilirsiniz çox görsədən göstərmək lazımdır. Amma bir aprizilo bir müəyyən bir yerə qədər. Yerə qədər. Çünki bu doğrudan da təbliğ kimi olur. Bizi çox görsədən də artıq bu adiləşir. Adiləşir, baxırlar, "A bu gün öldürdü. A biz deyirik, ay sabah baxanda, a dünən olmuşdu. A sən nə olmuşdu?" Adiləşir. Ona görə bu təbliğ kimi olur. Baxın, amma bir dənə də bizdə belə verdiş yoxdur ki, bizim nə qədər nümunəvi ailələrimiz var. 25 il, 30 il bir yerdə ailə quran, ictimai xadimlər var. Cəmiyyətə xeyirli övladlar verən ailələr var. Niyə ki heç olmasa siz belə veriş hazırlayın? Heç olmasa həftədə bir dəfə rubrika ilə elə bir ailə cütlüyü dəvət eləyəsiniz ki, öz ailə münasibətlərindən, öz çətinliklərindən necə dözdülər, necə oldu ki belə gəldilər, çatdılar, necə oldu belə ağıllı övladlar, xeyirli övladlar cəmiyyətə verə bildilər. Elə belə üzdən yoxa, doğrudan da yəni yaxşını da göstərib təbliğ eləmək lazımdır. Tamamilə doğrudur. Başa salmaq lazımdır. Tamamilə doğrudur, razıyam sizinlə. Marifləndirmək lazımdır gəncləri ki, əslində necə olmalıdır? Əslində ailədə necə olmalıdır? Dözmək lazımdır. Nəyə dözmək lazımdır? Haradasa çətinliyə dözmək olar, pulsuzluğa dözmək olar, bu şəraitsizliyə dözmək olar. Amma zorakılığa dözmək olmaz. Və lazım da haqlarını tapdalanmağına dözmək olmaz. İnsan öz haqlarını bir dəfə tapdalasalar, istər kişi olsun, istər qadın, fərq eləmirəm. Bunu, çünki kişilər də var ki, onların haqları çox tapdalanır. Qadın tutam ki, boşanır, evladı ataya göstərmir. Qadın tutam ki, boşanır, kişini götürür, evdən bayra atır, kişi qalır. Belə də hallar var. Tək, tək qadın yox. Belə hallar da. Ona görə deyirəm ki, biz yaxşı şeyləri də göstərməliyik. Razıyam, mənə elə gəlir ki, biz məhz yaxşı təbliğatımızın yaxşı tərəflərini göstərməliyik. Təbliğatdan danışdıq. Təbliğatı azdır, maarifləndirməsi azdır. Bu gün qaçala bilmədiyimiz bir fərq var ki. Nəyinə lazımdır, Vasif bəy? Nəyinə lazımdır ki, bu təbliğatı? Mən biraz açıq deyəcəm bunu. Gücləndirmək üçün. Yəni, təbliğat daha doğrusu necə təbliğ eləməliyik? Təbliğatın yanlış yöndə getməməsini istəyiriksə, sosial mediada, televiziya verilişlərində daha çox bu saytların reytingi üçün istifadə etdiyi başlıqlar. Daha çox orada yazılan mətnlər yığışdırılmalıdır deyil də onların hansı məntiqdə yazılmasını araşdırmaq lazımdır. Onların niyyətləri... Bilirsiniz, örgənmənin də yaşı var. Biz yerdən qalxan gəncliyi, yeni-yeni böyüməkdə olan, inkişafda olan gəncliyi, uşaqlığı o tərzdə maarifləndirməli deyilik ki, onlar problemin kökünü bilsinlər. Onlar problemlə mübarizəni bilsələr, mübarizəyə qoşulacaqlar. Psixologiyaları dağılmayacaq. Ola bilər, insan ailəsi də dağılar, yaxını da rəhmətə gedər, problemi də olar. Düzdür, o insanları mən qınamıram və qınamağı da haqqım yoxdur. Əslində, elə ailəsi hansısa problemdən dağılmış insan ailədən daha yaxşı danışa bilər ki, hansı halda dağıla bildi, niyə dağıldı, səbəbləri göstərə bilər. Biz o insanların efirlərdən, sosial mediadan, baxırsınız bəzən elə adam elə söz danışır ki,
Yəni mən məsələn biz 4-5 gündür rayonlardayıq təşkilat olaraq. İnsan alverinə qarşı mübarizə dairəsinin əməkdaşları ilə birlikdə rayonlarda, universitetlərdə, uşaq evlərində insan alverinə məruz qalmasınlar. Yəni bu ərkən nikahdır, uşaqların uşaq alveridir, qadın alveridir. Bu tipdə bizim seminarlar keçirilir. Vasif bəy, bu çox geniş mövzudur. Mən istəyirəm ki, mən sizdən bir-bir o sualları verib, o bir-bir o cavabları sadaladığınız məqamlara toxunmaq istəyirəm. Çox geniş və ətraflı danışmaq istəyirəm. Daha doğrusu istəyirəm siz danışasınız bu haqda. İndi hal-hazırda reklamlarımızın vaxtıdır, əziz tamaşaçılar. Gözünüz bizdə olsun, çünki reklamlardan sonra bir xanımın, sığınacağa sığınmış bir xanımın həyat hekayəsi burada süjet şəklində ekranlaşdırılacaq. Siz də bunun şahidi olacaqsınız, biz də və təbii ki, ekspertlərimizdən, qonaqlarımızdan münasibət alacağıq bu süjetimizə. Hal-hazırda isə sponsorlarımızın təqdimatı olacaq. Verilişimizin baş sponsoru AYX şirkətidir. AYX şirkəti artıq 20 ildən çoxdur ki, Alman texnologiyalı məhsulları ilə xidmətinizdədir. Şirkət soyuducuların, buzxanaların, dondurucuların, mətbəx avadanlıqlarının, ofis mebirlərinin istənilən ölçüdə sifarişini də qəbul edir. Ünvan və telefonu isə aşağıdakı kimidir. Hal-hazırda studiyamızda gördüyünüz bu gözəl mebirlər Kristal Mebir salonundandır. Ölkəmizdə ən eksklüziv mebirlərin tək ünvanı Kristal Mebir dünyasıdır. Özünün bol çeşidli mebirləri ilə hər zaman diqqət mərkəzində olan Kristal Mebir dünyasında zövqünüzə uyğun hər cür mebir tapa bilərsiniz. Burada olan avantqard, modern, klassik, bir sözlə bütün növ mebirlər sizin evinizin bəzəyi ola bilər. Kübarlığın simvolu Kristal Mebir. Verilişimizin sponsoru Doktor Davud Klinikasıdır. Azərbaycanın ilk özəl klinikası Doktor Davud Tibb Mərkəzi universal imkanları və peşəkar mütəxəssisləri ilə xidmətinizdədir. Yalnız bizim klinikada mədə, 12 barmaq və yoğun bağırsağın qeyri-invaziv zonsuz müayinəsi, mədə xorasını və bağırsaq çatının yeni metodla hətta çapıq izi qalmadan müalicəsi, uşaqlarda çəki azlığı, zəiflik, zihni və fiziki inkişafdan geri qalma bizim klinikada. Azərbaycanın ilk özəl klinikası Doktor Davud Tibb Mərkəzində. Deməli belə, hörmətli tamaşaçılarımız və əziz xanımlarımız, bu məlumata diqqətlə qulaq asın. Belə ki, Sülh Travel-da dekabr ayına endirimli İstanbul turları artıq satışda. 3 gecə 4 gün çox ucuz qiymətlərlə sizə təklif olunur. Hətta deyim, lap ucuz qiymətlərlə. Məndə olan məlumata görə 298 manatadır bu qiymət. Qiymətə oteldə yerləşmə, səhər yeməyi, sığorta da daxildir. Sülh Travel istirahətinizi bizə etibar edin. Reklamlarımız bitdi, hal-hazırda təkrar studiyamızdayıq və Vasif bəy, xatırlayırsınızsa, siz danışırdınız, hansı məqamlardan danışırdınız, rayona getmişəm. Nə üçün getmişsiniz rayona? Getmişəm, yox, getmişdik. Getmişdik. Deməli, Azərbaycan Uşaqlar Birliyinin nümayəndələri, rəhbərimiz Kamal Xanmağazadə və mən bununla yanaşı Daxili İşlər Naziri İnsan Hüquqlarına Qarşı Mübarizə Baş Dairəsinin əməkdaşları. Deməli, hansı hallarda gedirsiniz siz? Biz əslində maarifləndirici təlimlər keçirdik. Yəni bu silsilə tədbirlərdir. Bu monitorinqlər, yəni bu monitorinq sizin deyil, təlimlərdir, seminarlardır. Məsələn biz Şəki şəhərində olduq. Bu sizin proqramınıza daxildir yəni. Daxili İşlər Naziri İnsan Hüquqlarına Qarşı Baş Mübarizə Dairəsinin təlim proqramıdır. Aha. Və biz də orada iştirak edirik maarifləndirmədə. Birgə layihənizdir. Yox, onların öz təşkilatçılığı ilə keçirilən tədbirlərdir. Lakin biz də o maarifləndirmədə iştirak edirik görüşlərdə. Deməli biz olduq Şəki şəhərində qarışıq tipli uşaq internat evində. Onlarla söhbətlər apardıq və Pedaqoji Universitetin Şəki filialında təlimimiz keçirildi. İnşallah ki, yaxın vaxtlarda başqa rayonlarda da tədbirlərimiz olacaq. Bizim yəni burada məqsəd nədir? İnsanların o insan alverinə məruz qalmamalarının qarşısını alması, ərkən nikah var burada, uşaq alveri var. Düzdür, bizim statistikada uşaq alveri, orqan alveri 0 dərəcəsində olsa da, amma biz bunların qarşısını almaq üçün çünki texnologiyanın inkişaf edən bir dövründəyik. Hər kəsin istədiyi məlumatı dünyanın hansı tərəfində olsa almağa hazırdır. Sosial şəbəkələr var ən azından. Və Azərbaycan Uşaqlar Birliyinin bir layihəsi də var ki, Təhlükəsiz İnternet adı altında biz ailələrin uşaqların hansı saytlarda nələri öyrənə biləcəyini maarifləndirir ailələrə. Bu fərdi şəkildə keçirilə bilər, ailələrlə görüşlərimiz də olur və ya kütləvi şəkildə təlimlər də keçəcək. Bununla yanaşı biz onu da qeyd edeyim, Qazax rayonundaydıq ki, dünən bir gün bundan qabaq. Az yaşlı bir uşağın analığı tərəfindən zorakılığa məruz qalması haqqında bir şikayət daxil olmuşdu bizə. Şikayət daxil olmuşdu. Qonşular yazmışdı şikayət. Burada anonimliyi qoruyaq, müəllimə də var, qonşu da var, tanışları da var. Demək, yalnız şikayət daxil olarsa siz gedib araşdırırsınız.
olmuşsunuz da, belə başa düşürəm. Təbii ki, biz şahid daxil olmuşdu. Biz şahid əsasında araşdırmağa getməmişdik. Biz faktın doğru olduğunu təsdiq eləmək üçün getmişdik ki, həqiqətən də bu fakt varsa, hüquq mühafizə orqanlarına, adiyyatı orqanlara məlumat verə rəsmi şəkildə və uşağın hüquqlarını müdafiə eləyə. Bugün bizim sığınacaqda qalan uşaqların, bizim Azərbaycan Uşaqlar Birliyində fəaliyyət göstərən uşaq reinteqrasiya sığınacağında uşaqlar qalır. 11 uşağımız məktəbə gedir. Bu il 4 uşağımız 1-ci sinifə gedib. Biz onlarla hər zaman daha həssaslıqla işləyirik ki, onlar kimsəsiz olduqlarını hiss eləməsinlər. Çünki bizim üçün onlar kimsəsiz deyillər. Biz onların yanındayıq. Dövlətimiz yanındadır. Siz yanındasınız. Bizdə kimsəsiz uşaq anlayışı yoxdur. Uşaq əşya deyil. İstədiyin vaxt sən bunu ata bilmərsən, sən bunu dünyaya gətirmisənsə, sonuna qədər də məsuliyyətini daşıyacaqsan. Səhv edirəm, siz cinayət məcəlləsində bir maddə olmalıdır da buna görə. Maddə var təbii ki, cinayət məcəlləsində, amma müraciət olunmalıdır. Şikayət olunmalıdır. Ya həmin o uşaq tərəfindən, ya onun anası tərəfindən, ya atası tərəfindən müvafiq olunmalıdır. Şikayət edə bilər misiniz? Kimsə eləmir. Qonşular, müəllimlər, kim ki bunu görür zorakılı, istənilən şəxs müraciət edə bilər hüquq mühafizə orqanına ki, bu uşaq tutam ki, valideyni tərəfindən, atalığı, analığı, ya hərdən elə olur ki, öz atası tərəfindən də zorakılığa qalan evlatlar var, öz anası tərəfindən də zorakılığa qalan evlatlar var. Amma burada ən çox, düzdür, kişi məsuliyyəti, ata məsuliyyətsizliyi də var. Amma mən daha çox qadının məsul. Çünki qadın anadır, bu evladı dünyaya gətirsə, məsuliyyət qadının üzərindədir. Baxın, sizə bir nüans gətirim də. Bizə qadınlara həm hüquqi tərəfdən, həm Allah tərəfdən bir üstünlük verib. Biz qadınlara kişilərdən üstünlükümüz var. Deyin, nə üstünlükdür bu? Nədir o elə? Bu uşağı biz istəsək, tutam ki, siz hamilə olursunuz. Siz istəsəz bu uşağı dünyaya gətirirsiniz, istəməsəz gətirmişsiniz. Sizin tutan yoldaşınız istəsə özünü öldürsə də ki, mən bu uşağı istəmirəm. Sən bu uşağı dünyaya gətirməyəcəksən, siz istəsəz o uşağı dünyaya. O heç cürə sizə heç bir maneçilik törədə bilməz ki, o uşağı dünyaya gətirirsin. Ya da ki, istəməsəz gətirməyə uşağı, lap onun atasını özünü öldürsə də ki, mən istəyirəm o uşağı, gətir dünyaya onu. Siz qadın istəməsəz, bu sizin hüququnuzdur. Evlat dünyaya gətirmək sizin hüququvuzdur. Allah tərəfdən də verilir bu hüquq sizə. Demək olar ki, cəmiyyət tərəfdən də verilib və qanun tərəfdən də verilib. İstəyirsiniz, dünyaya gətirirsiniz, istəmirsiniz, gedib azad olursunuz o uşaqla. Bax, bu bizim üstünlüyümüzdür. Ona görə də bu üstünlük bizdə qadınlarda olduğuna görə mən hesab edirəm ki, məsuliyyət də bizim üstümüzdədir. Əgər mən bu uşağı dünyaya gətirirəmsə, mən düşünməliyəm, mən nəzərdə tutmuram az yaşlı qızları. Hansı ki, ailələr 15 yaşında, 16 yaşında nikah dövrünə çatmamış qızlarımız bizi məktəblərdən çıxardırırlar, evləndirirlər, nikah yaşına çatmır, ərə verilirlər, dünyaya uşaq olar, sanki özləri uşaqdır. Bir növ. Bir növ demək olar. Bu da zorakılıq. Amma bir şey deyim də sizə. Mən bir şey vurğulayım, amma əksər halda %99% qadınlar zorakılığa məruz qalmış qadınlar bunu gizlədirlər. Onlarda xüsusi bir fobiya olur. Bu artıq psixoloji tərəfidir. Hal-hazırda bayaqdan anons etdiyim süjet var. İzləyəcəyimiz süjetdə bir xanımın sizin sığınacağa sığınmış bir xanımın həyat hekayəsi göstəriləcək. Təklif edirəm süjetə baxaq, qoy tamaşaçılarımız da yaxından tanış olsun bu xanımla, sonra ekspertlərimizdən münasibət alacaq. 32 yaşım var, 2 ildir buradayam, yaşayıram. Övladım, yoldaşım övladımın istəmədiyinə görə gəlmişəm. Biraz ailədə problem olduğum, ailədə problemli idi. Yəni, vəziyyət çətin olduğuna görə. Uşaq olandan sonra, uşaq gedib yoxlanışdan keçəndə dedilər, uşaq xəstə uşaqdır. Yəni, gətirmək dünyaya. Mən razı olmadım. Çünki mən 15 ildən sonra onu tapmışam, istəmədim götürəm o uşağı. Saxladım. Mənim yoldaşım da razı olmadı, istəmədiyinə görə elə banitsada qoydu, mənə çıxdı, getdi. Dedi, ya uşağı mənə seçim qoydu qabağımda, ya uşaq, ya mən. Mən uşağı istədim. Yəni, seçimimdə də yanılmıram, yəni. Uşaq 6 aylıq dünyaya gəldi, yəni noyabrda olacaqdı, avqustda oldu. Xəstəxanada 3 gün qalandan sonra həkimlər şeylədi, çıxartdılar məni. Çıxardandan sonra da elə sənədlərim də orada qalmışdı, şəxsiyyətim zədim, Kamala xanım getdi, götürdü. Yəni, mən bura gətirəndən sonra, yəni, heç nəyimi vermədilər mənə orada. Yəni, gətirsin, pulunu ödəsin, yəni, nəsə. Yəni, orada biraz problemimiz çıxdı bizim. Mən getdim, mənə yola saldılar Sumqayıta, bacım Sumqayıta yaşayırdı. Getdim Sumqayıta, qapısını döydüm, açan olmadı. Qonşu açdı, dedi, o xanımın atası rəhmətə gedib. Onlar üzrdədilər, bir üç axşamıdır. O xanımın bacısı, mən də onun qızı idim bu. Yəni, mən oradan əlaqə saxladım ki, mənə qabul edin, çöldə qalmışam, yoldaşım mənə qoyub gedib, qabul edəmədilər. Dedilər, bizə lazım dörsən.
Atam mənə baxırdı, atam mənə üçün hər şey eləyirdi. Onun ölümündən sonra mən düşdüm buraya, yəni o sağ olsaydı, mən burada olmazdım. Orada qaldım çöldə, bir xanım yaxınlaşdı mənə, mənə apardı evinə, bir gecə saxladı. Saxlayandan sonra mənə apardı. Uşaq, bilmədim, sos uşaq evi idi, ora təqdim eləyəndən sonra oradan Kamala xanıma zəyvurdular ki, Kamala xan, belə bir adam var, yəni qabul edir sizsə, biz onu gətirək ora. Kamala xan dedi, problem yoxdur, bu saxlayıb gətirək. Həstə olduğuna görə ilə, üç ay mən o mədədəyə atıstırdılar, Kamala xanım gedir, Basim əlim gedir, orada qaldım. Üç ayda şükür Allaha, yəni hər nə elədilər onun üçün yaşayır. Sonra gəldi bura, yenə bizi qabul elədilər. Bu günə qədər də buradayı. Yəni, heç bir narazıçılığım yoxdur ki, yəni, uşağıma, mənə pis baxırlar. Yəni, pis nəsə görmüşəm, heç nə, hər nə eləyiblər bitsin. Yəni, şükür Allah, indi uşağım yaxşıdır. Neçə yaşında ailə qurmuşsunuz? 15. Sizin əhval belə bu qədər etdiniz? Ailədə, bizdə rayonda belə idi də, yəni, tez. Ailə qurdular, 15, 14, 16 yaşında. Bu uzun müddət ərzində heç yoldaşınız sizi bir dəfə dostunu axtarıb mı? Yox, o gündən axtarmıyıb məni, yox. Yox, heç kəs. Bu günə qədər bura gəldiyim gündən Kamala xanım olub, Vasif məlim olub, heç kəs olmayıb, yaxınlarımla heç kim gəlib axtarmıyıb. Yəni, kimlərsə bura gəlib, axır kimisə də olsa, bir nəfər də olsa gəlib axtarıb, arayıb, görmüşəm də, ancaq məni axtarmıyıb. Nə evladım, nə mənim. Bu yaşıma qədər görmədiklərini, mən üçün eləmədiklərini, əzizlərim bunları eləyib mən üçün. Siz bura gələrkən hansı sənətlərlə müraciət edəmsiniz? Yəni, rəsmi nicahda olmadığıma görə yoldaşımla heç nə tələb eləyə bilmirəm. Nə aliment tələb eləyə bilmirəm, nə kömək, heç bir şey tələb eləyə bilmirəm. Pasportum vaxtı qutarmışdı şəxsiyyətimi. Göndərdilər burdan məni rayona. Şəxsiyyətimi bərpa elədilər, çıxartdırdım. İndi uşağımın bir metrikası, sənədlərini düzəldirlər. Çünki uşağın adı, soyadı olmalıdır. Xanımlara məsləhətiniz nədir? Həmcə fikirləşib aynı qursunlar. Əsvaq əlkən ailə qurmasınlar. Ali təhsillər olsun. Ki, mənim kimi indi tək qalanda, ortada qalmasın. Yaxşı bir yerdə yaşayıram. İnsan var ki, küçədə yaşayır. Heç kəs qabul eləmir heç ona. Ancaq mən yenə şükür eləm bu günümə ki, sizin yanınızdayam. Görürsünüz, mən dediyim həmən o erkən nigahın, daha bir facəvi solunluğu. Qadın sizin sığınacaqdadır hal-hazırda. Qadın bizim sığınacaqdadır. Hamiləlik dönəmindən imtina edilmiş xanımdır. Özdə vurğuladı az öncə, biraz geniş məlumat verim. Deməli, müayinəyə gediblər həyat yoldaşı ilə birlikdə uşağın səhhətində problem olduğunu və dünyaya gətirilməməsi məsləhət görülüb xanıma. Həkimlər tərəfindən ciddi problemli uşaq olduğu bildirilib və həyat yoldaşı qeyri-rəsmi nicahda olduğu. Həyat yoldaşı, qeyri-rəsmi, mən deyirəm, axı deyir, aliment ala bilmirəm, mən də deyirəm. Atalıq faktını təsdiq edə bilmirəm, çünki qeyri-rəsmi nicahdadır. Qeyri-rəsmi olan həyat yoldaşı xəstəxanada xanıma şərt qoyub, ya uşaq, ya mənim. Yəni, xəstə uşağı mən istəmirəm, sən də seçim eləməlisən, ya xəstə uşağı dünyaya gətirəcəksən, ya mənlə ailəndə olamayacaq. İndi o uşaq xəstədir. Xanım isə indi ora gələcəm, xanım isə öz uşağını seçib və xəstəxanada 3 gün gözləyib, yoldaşını qayıtmayıb, yoldaşı 3 gündən sonra qayıdıb. Yəni, ümidini itirməyib də yəni. Ümidini itirməyib, 3 gün gözləyib, 3 gündən sonra gedib bacısı gilə, özü vurğuladı və o detaylara girməyib. Bacı onu qəbul eləməyib. Anasız həyatində çox ciddi problemlər var. Ümumiyyətlə, xanım həmişə vurğulayıcı, atam sağ olsaydı, mən indi buralarda deyildim. Əslində, xanımın yaşadığı regionda elə bir qınaq var ki, mənə çox maraqlıdır. O, boşanmış xanımı qəbul etməyən qardaş, bacı, ata, ana niyə qeyri-rəsmi nicahda qalmasına icazə verirdilərdi? O xanımı niyə qeyri-rəsmi nicahla ailə qurdururdu? İcazə verirdi. O yaşda qızı elə bir ailəyə məcbur edirdilər. İlk gündən onun hüququnu tapdalayıblar. Çox asandı. Kimisə səhvinə görə atmaq çox asandı, amma bu səhvi bu xanıma bunlar özləri veriblər. Çox təntənəli. Bəli, bəli. Şəraiti gözəl yaradıblar. O seçimi özləri o şəraiti yaradıblar və bu gün bu xanıma sahib çıxmırlar. Bu bir kənara. Uşaq dünyaya gələndə xanım artıq bizim sığınacaqdaydı.
müayənələr olundu, müəyyən tədbirlər görüldü, uşaq dünyaya gəldi və yenə də uşaq doğulanda ümidsiz bir doğuşdaydı. Uşağın yaşamasına belə ümidimiz yox idi, amma biz bir neçə gün bundan qabaq uşağın bir yaşını qeyd elədik. Ay Allah, sağlam uşaqdır. Sağlamdı, müəyyən problemlər var, amma elə problemlərdir ki, onlar müəyyən yaş dövrlərində əməliyyat olunması olan səbəblərdir. Yəni, bugün o problemlər həll edəcək yaşda deyil. Aha. Bir yaşını yeni qeyd etmişik, yəni, aradan qaldırıla bilər o fəsadlar. Aradan qaldırıla bilən fəsadlardır və bacardığımız qədər bunu eləyəcəyik. Əlimizdən gələn nə varsa, Səhiyyə İdarəsi, Səhiyyə Nazirliyi sağ olsun ki, müəyyən səhiyyə idarələri bizə dəstək olurlar. Yardım eləyirlər. Əlbəttə, biz əməliyyatlarımızdır, müraciətlərimizdir, onların profilaktik yoxlamalarıdır, hamısında bizə dəstək olublar. Hal-hazırda reklamlarımızın vaxtıdır. Reklamları izləyək, sonra təkrar studiyamızdayıq. Ondan öncə isə sponsorlarımız haqqında məlumat. Verilişimizin baş sponsoru AYK şirkətidir. AYK şirkəti artıq 20 ildən çoxdur ki, Alman texnologiyalı məhsulları ilə xidmətinizdədir. Şirkət soyuducuların, buzxanaların, dondurucuların, mətbəx avadanlıqlarının, ofis mebellərinin istənilən ölçüdə sifarişini də qəbul edir. Ünvan və telefonu isə aşağıdakı kimidir. Hal-hazırda studiyamızda gördüyünüz bu gözəl mebellər Kristal Mebel salonundandır. Ölkəmizdə ən eksklüziv mebellərin tək ünvanı Kristal Mebel dünyasıdır. Özünün bol çeşidli mebelləri ilə hər zaman diqqət mərkəzində olan Kristal Mebel dünyasında zövqünüzə uyğun hər cür mebel tapa bilərsiniz. Burada olan avantqard, modern, klassik, bir sözlə bütün növ mebellər sizin evinizin bəzəyi ola bilər. Kübarlığın simvolu Kristal Mebel. Verilişimizin sponsoru Dr. Davud Klinikasıdır. Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzi universal imkanları və peşəkar mütəxəssisləri ilə xidmətinizdədir. Yalnız bizim klinikada mədə, 12 barmaq və yoğun bağırsağın qeyri-invaziv zonsuz müayinəsi, mədə xorasının və bağırsaq çatının yeni metodla hətta çapıq izi qalmadan müalicəsi, uşaqlarda çəki azlığı, zəiflik, zihni və fiziki inkişafdan geri qalma bizim klinikada. Azərbaycanın ilk özəl klinikası Dr. Davud Tibb Mərkəzində. Reklamlar bitdi, təkrar studiyadayıq. Yeri gəlmişkən buradan Kəmalə xanıma, yəni sədrə, həmən o sığınacağın sədrinə buradan salamlarımızı göndəririk, Allah köməyiniz olsun deyirik. Danışdı xanım, mən yəni, çox təsirləndim, elə orada da təsirlənirəm. Onlara təbii ki, bildirmirik bu psixoloji vəziyyətimizə. Amma o uşağın, necə deyim, bir yaxşı adam olacağına mən çox inanıram ki, o çox böyük bir adam olacaq. O bizdən o qədər qayğı götür, tək bu uşağa yox, biz orada bütün uşaqlara vasitməliyik. Mənə çox maraqlıdır. Çox. O müddəti nə qədərdir sizin sığınacaqda onu qalmaq müddəti? Onu Rəbiyə xanım psixoloji tərəflərini danışdı. Bizim sığınacaqda uşağı qəbul eləyəndə ümumiyyətlə bunu da vurğulayım ki, vətəndaşdan uşağı qəbul etmirik. Kimsə küçədə uşaq görürsə, hər hansısa bir zorakılığa məruz qalmış uşaq görürsə, burdan da çox xahiş edirəm vətəndaşlardan bu halları dərhal 102 qaynar xəttinə, Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə məlumat versinlər. Yerli polis bölmələrinə məlumat versinlər ki, polis olaraq araşdırıb bizim kriteriyalara uyğundursa bizə gətirsin. Sənədi varsa. Sizi necə tapsınlar? Bax indi bizi izləyirlər, rayondan izləyən, bölgələrdən izləyən xanımlar. Sosial şəbəkələrdə tapa bilirlər, qaynar xəttimiz var. Sonda deyərəm, vurğulayaram nömrələrimiz çoxdur qaynar xəttdə olan. Deməli, vətəndaş gəlib qəbula gələndə özü gələndə polissiz. Biz dərhal onun şəxsiyyət vəsiqəsi varsa, şəxsiyyətini təsdiq edən sənədi varsa, onun qeydiyyatda olduğu yerli polis bölməsinə məlumat veririk. Ki, filankəs gəldi. Sizin qeydiyyatda olan vətəndaş bizə şikayət elədi. Bizə müraciət eləyib bu əsaslarla. Niyə? Bizim də qorxduğumuz məqamlar var. Qorxduğumuz deyəndə hansı məqamlardır? Vətəndaş cinayətkar ola bilər. Yanında olan uşaq özünün uşağı olmaya bilər. Kiməsə xəsarət yetirib sığınacağa gizlənmək istəyə bilər. Yəni burada bir çox hallar ola bilər ki, biz də o hallardan dövləti xəbərdar etmək üçün, polisi xəbərdar etmək üçün dərhal məlumat. Əlbəttə, onda elə hamı qaçar gələr birinci səhv. Qəbul edilən vətəndaş dərhal yerli polis bölməsinə rəsmi məktub da göndərilir. Qəbul ediləndə də, çıxarılanda da. Həmçinin o vətəndaşın yeri bilinməlidir də. Bəli, biz onu hər ay hesabatlarımızda sığınacağımızın yerləşdiyi ərazi Binəqədi rayonu olduğuna görə Binəqədi rayon icra hakimiyyətinə biz hesabatlar veririk. Hansı vətəndaşlar gəlib, hansı rayondan gəlib, kimlər gəlib, yetişmiş yaşa çatmayanlar şöbəsi ilə biz daimə məşqdaşlıq edirik, rəsmi məktublarımızı göndəririk, sənədlərimizi veririk. Onlar da bizə uşaqların məktəbə yerləşdirilməsində hər hansı bir problemlərində çox böyük dəstək olurlar. Burdan onlara da çox böyük təşəkkür edirəm ki, bizim işimizdə bizə dəstək olan insanlar çoxdur, biz bunları təkrar edirik. Əməkdaşlıq edirsiniz. Əməkdaşlığımız var, bütün qurumlarla əməkdaşlığımız var. Mən bu təşkilatda çalışandan sonra mən öz millətimi o qədər sevməyə başlamışam ki, o qədər sevməyə başlamışam ki, bir dənə hadisəni danışım belə kiçik. Bir oğlan var, yəni, faciəli şəkildə bu avtomobil qəzasına düşüb. Cavan oğlan 26 yaşında. Hər dəfə belə həftədə, 2 dəfə, 3 dəfə mən onu görürəm, oturur orada uşaqlarla söhbət eləyir. Onun ailəsi də, uşağı da vəfat eləyib o avtomobil qəzasında. O gəlir o uşaqlarla sakitlik tapır, onlara dəftər gətirir, qələm gətirir.
Onlarla vaxt keçirir. Vaxt keçirir onlarla. Yəni, bu elə adamlar o qədərdir ki, yenə deyirəm, Vasif mənim çox təvazökarlıq edir. Onun yaşının az olmağına baxmayıb, mənim də iş yoldaşım olmağına baxmayıb. O, hər bir uşağın hər axşam dişini yuduzdurur. Hər bir uşaqla ayrıca məşğul, şəxsən. Mən o qədər onu çox istəyirəm ki, o xüsusiyyətlərini. Gözü də qayrıkeş atadır, ona görə. Təbii ki, yəni bu, həm də birinci insanlıq münasibətidir. Bir də uşaq var bizim sığınacaqda. Bir gün söhbət edirəm onların hamısı ilə tez-tez. Bir gün mənə dedi ki, 15 günlüyündən atılmış uşaqdır. Bir gün indi 6 yaşı var onun, böyüdür Kəmalə xanım öz uşaqları kimi. Bir gün mənə dedi ki, mən yuxu görmüşəm. Yuxuda gördüm ki, atam anama deyir ki, falan kəsə uşaq öz adını deyir. Onun başının altına konfet qoy. Qoy səhər-səhər duranda onu yesin. Bir də onun qulağını deşdirginlə ona anam dedi ki, sırqa taxsın. Səhər Kəmalə xanım gələn kimi deyim Kəmalə xanım, neyin istəyirin, cazı ömən aparım, onun qulağını deşdirim. O sırqa istəyir də, bəzənirlər, düzənirlər, görəsiz, biri var 4 yaşında, Vasif mənim bir sevimlisi var orada. Onu görəsiz, gündə 5 dəfə paltar dəyişir, 5 dəfə saçını. Yəni o qədər qayğı ilə əhatə olunublar ki, Böyük Mevlananın bir sözü var. Böyük Mevlananın bir sözü var, deyir ki, sən nə qədər bilirsən bil, sənin danışdığın qarşıdakının anladığı qədər. Görün nə qədər böyüksüzdür. Sən nə qədər danışır. Biz o qədər şey danışa bilərik ki, amma o qarşıdakılar nə anlayır? Qoy anlasınlar ki, bilsiz, uşaqları bədbaxt eləmək olmaz. Olmaz. Mənim hər zaman dediyim bir söz var, üzüstürəm, sözünüzü kəsirəm. Kaş ki sığınacaqlar olmayaydı. Bəli. Kaş ki küçə uşaqları olmayaydı. Kaş ki qayğıdan mərhum olan uşaqlar olmayaydı. Kaş ki uşaq evləri olmayaydı. Kaş ki, yəni bilirsiniz, hərdən hətta yağış belə yağanda mən kövrəlirəm. Bəli. Bəlkə mən bu işin içindəyəm deyə, bəlkə mən bu sahənin içindəyəm deyə, mənim işim də artıq bu. Bu artıq mənim dərim o bu. İnsanları sevmək, uşaqları sevmək, onların qayğısına qalmaq. Kəmal xanım bizə deyir ki, özcə uşaq olmuş. Bəzən biz də yorulurduq, biz də nədənsə bezdiyimiz zamanlar olur da şəxsən mən bir həftədə 6 rayona gedirəm. Sardasa bir gün işə gəlməmək istəyəndə Kəmal xanım deyirdi, Vasif özcə uşaq olmur. O uşağın da arxasınca qaçacaqsan, onun da arxasınca qaçmalısan. Və bu sözü mən o qədər eşidirdim ki, bu illər ərzində. Mən bir layihə yazdım, Özcə Uşaq Olmur adında bir layihə yazdım. Layihəmizi artıq inşallah təqdim edəcək, təqdimatını keçirəcək. Elə bir təsdiq elətdirmişsiniz artıq. Təsdiqlənib, bəli, biz onu, bizim Azərbaycan Uşaqlar Birliyinin özünün yaratdığı bir layihədir o. Bu layihəni başlatmaqda məqsədimiz odur ki, rayon icra hakimiyyətlərində, qəyyumluq komissiyalarında rəsmi əlaqələr quraq. Bunu bir yerdə eləmək lazımdır. Onu təksiz eləyə bilməsi sağ, bunu hamılıq bir yerdə eləmək lazımdır. Həmin rayonda yaşayan az təminatlı uşaqları, qeydiyyata götürək, az təminatlı ailələrin uşaqlarını qeydiyyata götürək, himayədən kənar uşaqları qeydiyyata götürək, onların yenə buradan təşəkkür edirəm Səhiyyə Nazirliyinə, Ailə Qadın Komitəsinə, Daxili İşlər Nazirliyinə. Onlar hər zaman bizə dəstək olublar. Onların da dəstəyindən biz o uşaqları təhsildən yayınmağa qoymayaq, səhiyyətlərinin pis olmasına qoymayaq. Yəni bizim məqsədimiz odur ki, sağlam uşaqlarımız olmasa, sağlam gələcəyimiz formalaşmayacaq. Bəli, buyurun. Mövzudan uzaqlaşdırdıq. Əslində biz qadın zorakılığından danışırıq. Bəli, amma bu sizin bu dediyiniz problemin başında bilirsiniz nədir? Qadın zorakılığı. Bəli, dolayısıyla qadın zorakılığından danışmışkən istər-istəməz qadın zorakılığının nəticəsində ən çox əziyyət çəkən uşaqlar olur. Bəli, bu uşaqlar. Demək olar ki, bu atılmış uşaqların bəs həmin o özülü hardadır? Bax, bu atılmış qadınlar. Çox gözəldir də müəllim ki, olmasın, sığınacaqlar olmasın. Bax, qadın zorakılığı olmasa, bu sığınacaqlar da olmayacaq. İnan mənə, atılmış uşaqlar da olmayacaq. Adətən uşaqlar nə zaman atılır? Ananın hansısa bir problem. Mən bunu heç bir halda, heç bir halda uşağın atılmasını, mən bunu heç vaxt bəraət gətirə bilmərəm. Heç bir səbəb ola bilməz ki, qadın evladını atsın. O zəif qadının, o baskı altında, yenə də atalığın baskısı altında qalan qadındır o. O bir var ki, o da zorakılığı. Mən apardığım müşahidələrdə o xanımlarda baskı görməmişəm. Də, belə deyək. Baskı görməmişəm. Öz sevgiləri, o, öz rahatlıqları. O kukuşka deyirləri elə də qadınlar. O başqa şey. O, bilirsiniz, yaxşı bir deyim var. Mən ona deməzdim qadın zorakılığı. O qadınlar sadəcə heç qadın adına layiqdir. Amma o başqa, görsən, o bir tip qadınlar var. İkinci dəfə ailə qurur adam. Bir tip qadınlar yaxşı olacaq, indi yaxşı olmur. Bir tip qadınlar var siz deyən kimi. Çox ümumiyyətlə ailə quranda, ailə quranda bu qanunvericilikdə artıq bu sağlamlıq haqqında araşdırmalar falan, tibbi müayinələr falan çıxarılıb. İndi çıxdı da, düzdür. Amma bu bununla yanaşı ümumiyyətlə biz az öncə efirdən qabaq Mərhəmə xanımla söhbət edirdik bu məsələni. Ailələr ailə qurmamışdan qabaq ümumiyyətlə cütlüklər psixoloqla danışmalıdır. Mütləq. İxtisaslaşmış insanlarla söhbət aparmalıdır. Bax, mənə gəl hüquqşünasla da bir proqram, yox, bilirsiniz necə olma? Bu bir proqram şəklində ola. Bunu nə o, nə mən heç kəs, hər bu bir proqram şəklində.
o mexanizm yaradılmalıdır. Mexanizm, bu dövlət elə bir proqram çərçivəsində olmalıdır. Baxın, biz gedirik ərzə veririk, tutan bir ay bizə bax, qanuna görə biz gedirik zaksa müraciət edəndə bizə bir ay vaxt verir. Bu bir ay vaxtında mütləq məşğul olmalıdırlar, mütləq bu deməli nigaha daxil olmaq istəyən şəxslərlə. Hüquqşünaslar, onların izah eləməliklarımızı bilmirik, psixologlar mütləq məşğul olmalıdırlar, ailə... Ki, bəs sən uşaq dünyaya gətirəcəksən bunu, ailə psixologları onlarla məşğul olmalıdır ki, ailədə necə olmalıdır, cəmiyyətdə necə olmalıdır, mütləq bu... Onlar bilirsiniz, maarifləndirməlidirlər, çox cavandılar. Baxın, indi çox vaxtı fikir vermirlər, elə şeylə, erkən evlən. Mən hesab eləyirəm, bilirəm ki, bəlkə bu mənim şəxsim, mən hesab eləyirəm, 18 yaşda çox erkəndir nikah üçün. Əlbəttə erkəndir. Mən hesab eləyirəm ki, qızlar üçün, indiki dövrdə, qızlar üçün 20 yaş, oğlanlar üçün 22 yaş çox gözəl olardı. Çünki bu təhsil alır, oxuyur, tutam hansısa bir peşəyə yiyələnmək istəyir, bu əskər gedir, qalır. 18 yaşında biz oğlanlarımıza əskər göndəririk. 18 yaşında bu evləndib necə əskər gedir? Evləndi, getdi əskər, bu arvad, uşaqla qaldı evlə. Təhsilərdə qalır, yarımçılıq. Qız 18 yaşında hə vardı, nikah vaxtı çatıb evləndirirlər ailələr. Problemi həll eləmək lazımdır. Mən burada neyə bilərəm? Mənim səlahiyyətim nəyə çatır? Ancaq insanlara onların hüquqlarını izah etmək. Mən durub psixologiyadan, ya pedagogikadan danışmağa burada səlahiyyətim yoxdur. İqtidarında deyiləm mən. Həyat yoldaşımı itirəndə 37 yaşım var idi və 2 dənə uşaqla mən qaldım. Vasif müəllim bilir, özüm də ağır onkoloji xəstəlik keçmişdim və o bütün hər şeyi toplayıb o iki uşağı tərbiyə eləyəndə çox şeylər haqqında fikirləşdim. Mehriban xanım, bəyək söhbət elədik burada, gərək bir az da savadın biliyin ola, bir az da iqtisadi cəhdən əyək üstə durmağı bacarasan. Və sonra mənim qızım ailə quranda, siz kollegada TRT-də aparıcıdır mənim qızım, ailə quranda mən ondan soruşdum ki, sənin ailə qurmaq istədiyin oğlan neçə yaş var, dedi 31. Qızımın da 26 yaşı vardı. Mən çox istəyirəm ki, o yaşda qızlar ailə qursunlar. Razıyam. O yaşda ailə qursunlar. Razıyam. Çox təşəkkür edirəm sizə. Bugün gəldiniz. Verişimizdə qonaq olun. Mən elə bilirəm ki, bir saat çatmadı. Mən fikirləşirdim ki, mən suallarımı hamısını çatdırıb ünvanlaya biləcəm. Həqiqətən də, yəni mən hələ bir saat da sizlə böyük məmniyyətlə bax. Amma sizi də Mehriban xanımı da dəvət edirik sığmacağımıza. Gəlin uşaqlarımızla tanış olun. Mütləq gələcəm. Hətta çəkib efirdən görsətmək lazımdır. Mütləq ki, orada necə yaşayırlar uşaqlar. Mən baxam, qaynaq xəttimiz deyim zəhmət olmasa. 055-526-0888 bizim Azərbaycan Uşaqlar Birliyinin qaynaq xəttidir. İstənilən halda ailə zorakılığı, şiddət, uşağın atılması, məruz qaldığınız halda, bu hallarda bizə hətta ehtimal olma hallarında belə, qonşuda, qohumda, yaxında bu hallarda bizə müraciət edə bilərlər. Biz adiyyatı üzrə hüquq mühafizə orqanlarına, Daxili İşlər Nazirliyinə, adiyyatı qurumlara məlumat verib məsələnin həllinə kömək edir. Onların hüquqlarını, gələcəklərini müdafiə edə bilək. İnanıram ki, bu bizdə alınacaq. Mən sizin hər birinizə ayrı-ayrı təşəkkür edirəm. Çox mötəbər bir vəzifə başındasınız. Allah hər birinizə kömək olsun. Bugün biz qadın zorakılığından danışdıq. Dolayısıyla bu zorakılığın nəticəsində baş verən fəsadlardan, yəni atılmış uşaqlardan, sığınacağa sığınmış qadınlardan da danışdıq və təşəkkürümü bildirmək istəyirəm. Saçıma görə Belfam Estetik Mərkəzində usta Könülə, vizajıma görə usta Samira, stilist Samira, paltarıma görə Neçlər metrosunun yaxınlığında yerləşən X-Lady dükanına təşəkkürümü bildirmək istəyirəm və ekran qarşısında bizi izləyən hər kəsə, bütün xanımlarımıza, bütün tamaşaçılarımıza təşəkkür eləmək istəyirəm ki, bugün bizə baxdınız, marifləndiniz, bilmədiklərinizi öyrəndiniz. Həftə içi 5 gün xanımlar saatında yenə də görüşmək ümidi ilə. Sağ olun, hələlik.